Buyurun, özünüzü təqdim edin. Mən Qəhrəmanzadə Mahmud Yaşar oğlu. Təmsil edirəm Hüseynova Yaşar bacım. Hüseynova Nigar Yaşar qızını təmsil edirəm. Bizim konkret şikayetimiz bu şaur imtiqatandır. Yəni biz aldanmış şəxs kimi bizi evdən təmin eləmirlər. Yəni qərarın olmasına baxmayaraq neçə ildir məhkəmələrdə süründürürlər bizi. Yəni 2007-ci ildə bu işin başlanğıcı budur ki Muray MTK'dan biz onlar ev aldılar. 2007-ci ildə ev aldılar, mənzil aldılar. Sonra bu 2010-11-ci illərdə məlum oldu ki, həmin bu Muray MTK bir evi 5 nəfərə, 3 nəfərə satıb. Satmasına baxmayaraq insanları aldadıb. Və bu iş tapşırıldı, cinayət işi açıldı və bu Muray MTK'nın işçiləri, rəhbərliyi həbs olundular. Bunun da işi müqavilə əsasında arasında müqavilə bağlandı. İcra hakimiyyəti və Şahir MTK müqavilə bağlandı ki, siz bu zərər çəkmiş insanları yola salmalısınız. Və onun əvəzində dövlət bütün imtiyazları ola verdi. Bunun bu işi prezident öz nəzarət altına götürdü. 4 hektar torpaq sahəsi və 10 milyon manat pul ayırdı ki, biz insanları yola salsın. Yəni bu insanların evdən təmin edilsin Şahir MTK. O bu, biz ancaq məhkəmələrdə top olmuşuq. Biri vurur ayna, biri vurur bir tərəfə. Yəni Yasamaq rayon məhkəməsində 10 ildir ucə. Yasamaq rayon məhkəməsində bizim ziyanımıza qərar çıxartdı Ayaz Məmmədov. Sonra bu iş getdi apellyasiya məhkəməsinə. Apellyasiya məhkəməsində Elçən Kazımov qərar çıxartdı ki, bəli, Yasamaq rayon məhkəməsi səhv eləyib. Bu insanlar evdən təmin olunmalıdır. Deməli bu iş olub 25 dekabrda 2020-ci ildə qərar çıxıb. Qətnamədə yazıb ki, 2 ay müddətində şahid verilə bilər. Ali məhkəməyə. Bəli. Ona baxmayaraq, üstündən 5 ay keçib, yenə Ali məhkəmə Şəhər MTK-nın şahidini qəbul elədi. Nəyə görə bilmirəm. Amma bu Şəhər MTK şahid verməmişdən qabaq, Bakı Şəhər İcra Hakimiyyəti şahid vermişdi Ali Məhkəmə. Onun şahidi qəbul eləmədilər. Üzr istəyirəm. Ondan sonra amma Ali Məhkəmənin şahidini qəbul elədi Ali Məhkəmə. Ki Şəhər MTK-nın şahidi Ali Məhkəmə qəbul etdi. Yəni maraqlıdır nəyə görə? Qətnamədə yazıb ki, 2 ay müddətində şahid verə bilər. Qətnamədən 5 ay çıxmasına baxmayaraq qərar Şəhər MTK-nın şahidini qəbul eləyirlər. Nəyə görə bilmirəm. Yəni bizim haqlarımız, hüquqlarımız tapdanır burada. Yəni biz mənim bacım qalıb Rusiyada 2 uşaqdan beynində problem var. Bu insanlar aldanmış şəxslərdir. Şəhər MTK sırf evdən təmin etməlidir. Yəni bu 4 hektar torpaq sahəsi ona görə ayrılıb. Amma burada tikirlər və satırlar. Özəl tək şəxsiyyət vəsiqəsinin 20 illiyinə. Bu cür mü almışdınız siz də o zaman? Bəli. Siz də o zaman bu cür almışsınız, yoxsa necə? Yox, biz nəqd şəkildə almışıq. Ödəniş eləmişik, bəli. Neçə nəfər vətəndaş ziyan çəkib, zərər görüb? Ümumiyyətlə, 1036 nəfərə yaxın ziyan çəkib. Yəni bu 900 nəfərə ev veriblər, 1000 nəfərə yaxın. Qalan şəxs qalıb, biz də qalmış o iş içində. Neçə nəfər qalıb? Harca bir qalıb da biz 4 nəfər biz varıq, bizdən sonra bir 10 nəfər, 15 nəfər var. Bəs nə deyirlər sizə indi hal-hazırda? Bizə nə deyirlər? İndi biz təzən ayın 9-unda, iyunun 9-unda deməli adı nə idi o hakimin də yadından çıxdı. Quliyev gündüz. Quliyev gündüzə həvalə olunub. Ayın 9-da məhkəmə olacaq. Saat 11:55-də. Bu işə təzə baxılacaq. Ali məhkəmədə. Ali məhkəmədə. Bəli, indi Quliyev gündüzə müəllimə həvalə olunub ki, bu işə baxılsın. Ki Şəhər MTK şahid verir. İqtisadi şahid verir. Axı niyə, nəyə görə bizim hüquqlarımız tapdanır? O nə tələb edir sizdən, yəni nə şikayət verib sizdən? Bizə şikayət verib ki, yəni biz ev verməli deyilik. Yəni amma biz, dövlət onlara həvalə edir. Bəli, dövlət Şəhər MTK həvaliliyib. Şəhər MTK, nə olub, Şəhər MTK-nın evləri mi yoxdur? Bəs apellyasiya nə qərar çıxar? Yasamalda, bütün Əhmədlidə hər dənə ev tikirlər, qardaş. Bizim evimizi verin, bizim haqlarımızı verin, dövlətin qanun qaydası var, əlində kağızımız var. Olmaz belə, bəs millət yazıqdır. Yəni xahiş edirəm, mənim yazmadığım yer yoxdur. Bax, Mehriban xanıma yazmışam, cənab prezidentə yazmışam dəfələrlə. Yəni şahidimi eləmişik yəni ki, bu olmaz ki belə yəni. Qurban olum Allaha, Allah şəhidlərimizə rəhmət eləsin. Bu Qarabağ alındı, biz ev almamışıq. Qarabağ alındı, ev almamışıq hələ. 10 ildir qalmışıq bu gündəyik biz.
Ne kadar size ziyan olur pul məbləğ? Bizde hardısa deyelim de 43-200 dolar o vaxtların dollarına. Dollarına. Böyle. Yani ben, bizden qabağa elə bir ki 15 nəfər hal-hazırda bizden 3 ay qabağa yola salındılar. Ev verildi onlara. Nereden? Müəyyən yerlerden, Yasama rayonunda müəyyən yerlerden. Yani bizim bizde hemen eyni cinayet işinde olmuş insanlar, hemen bizim adımız da eyni cinayet işinde var. Yani biz de eyni cinayet işindeyik. Yani biz niye yola salınmırıq? Neye göre? Neye göre biz yola salınmırıq? Ben maraqlı, yani yine deyirəm. Yani demokratik ülkede yaşayırıq. Yani biz bizim hüquqlarımız taftalanmalı değil. Biz yani biz öz haklarımıza satmalıyıq. Cəmaat yazıqdır, millet kazanır, əziyyətdən pul kazanır, getirir, verir bunlara, bunlar da ki işte, belə. Bu Şəhər MTK'nın var mı burada rəsmi nümayəndəsi? Şəhər MTK'nın bilmiyorum, rəsmi nümayəndəsi var, bilmiyorum, o var ya. Əsas onun rəhbəri İsfəndiyar Axundur. Şəhər MTK'nın rəhbəri İsfəndiyar Axundur. Bu da inanmıram burada onlar. Yani onlar görüşmüsünüz mü ümumiyyətlə özünlə? Nə o qəbul eləmir. O qəbul eləmir, hə. O qəbul eləmir bizi. Bu bizi qarı qəbul edir. Oturur Hollywoodda. Rəqəd rayonunda oturur Hollywoodda. Şəhər MTK-nın rəhbəri Naxçıvanlı İsfəndiyar Axundur. İsfəndiyar Axundur. Bax, vətəndaşları bu cür get-gələr salırlar. 10 ildir vətəndaş öz pulunu ödəyib evini ala bilmir. Bax, bu cür 4 hektar torpa sahəsində tikirlər mənzillər. Burada bir dənə zərər çəkmiş insan var mı? Yoxdur. Burada yəni hansı şirkətdir bax bu? Şəhər MTK. Bu hamısı Şəhər MTK. Bəli, dəyişimdə Jasmin Park qoyur. Park 1-dir. Aha. Jasmin Park 2-də Xırdalıda tikilir. Yəni Jasmin elə qoyurlar. Bəli, ya bəli. Amma Şəhər MTK ayətdir. Aha. Buyurun siz. Burada Şəhər MTK-dan rəsmi nümayəndə var. Şəhər MTK-dan. Rəsmi nümayəndə varsa can. Şəhər MTK-nın rəsmi nümayəndələri kim var burada? Burada yəni biz fəhləyik, burada fəhləşdik. Allah kömək eləsin. Sizə nə lazımdır? Şəhər MTK-nın nümayəndəsi lazımdır. Vətəndaşlar evlərini tələb edirlər. 10 il bundan 10 il bundan qabaq pul ödəyib, mənzil alıblar. Bu ödəyən burada deyil, xanım, gedin o başqa yerdə. Bu bura təzə tikilir hələ. Hə də təzə tikilir. Bu başqa yerə gedəndə burada. Biz yox, vətəndaşlar gəlir. Burdan onlara mənzil verir. Orada onlara tikilən mənzillər artıq mənimsənilibdir. Burada deyil, burada deyil. Burada, yox, eyni adamda da sahibi Naxçıvanlı İsfəndiyardır. Və o tələb edirlər ki, onların pullarını alıblar, ancaq evlərini mənimsəyiblər. Siz mümkünsə rəsmi nümayəndə çağırın, biz suallarımızı onlara verək. Kimdir rəsmi nümayəndə? Ofisə gedim. Biz burada rəsmi nümayəndə, biz işçiyik. Nə biləm, biz gəldik, siz çıxdınız da qabağa. Allah köməyimiz olsun. Mən buranın təhlükəsinə baxıram. Görürəm ki, siz nə edirsiniz. Mən ona görə gəldim. Biz heç nə bilmirik. Vətəndaşların problemi işıqlandı. Sizi kim göndərib bura? Vətəndaşların problemi işıqlandı. Buraxılış varınızdır. Biz içəri daxil olmamışıq ki, binanın qarşısındayım. Vətəndaşların problemini işıqlandırırıq. Ali məhkəmə bizi baxmasa, yəni bu konstitusiya məhkəməsi var, sonra Avropa məhkəməsi var. Yəni bu olmalıdır 100%. Çünki bizə ev verilməlidir. 15 nəfər necə yola salınıbsa, biz də yola salınmalıyıq, evdən təmin olunmalıyıq. Mənim kimi burada anlanmış şəxslər də var. Yəni, mən nə deyə bilərəm? Yəni, yenə deyirəm, dövlətimizin başçısından xahiş edirəm, bu işi nəzarətə götürsünlər. Yəni, Mehriban xanım nəzarətə götürsün ki, biz anlanmış şəxslərik. Bunu işi nəzarətə götürsünlər, hüquq. Görün, burada rəsmi nümayəndə kimdir? Kimdir rəsmi nümayəndə? Rəsmi nümayəndəsi var buranın? Burada rəsmi nümayəndə yoxdur. Rəsmi nümayəndə burada ofis var. Burada fəhlər. Bu axırandır. Biz burada yəni içimi içimi. Çəkilişi yığışdırır. Nəyə görə? Çəkilişi yığışdırır. Burada gizli nə? Çəkməyə gəlmişik. Danışma haqqımızdır. Kimdən şikayət edirsiniz? İsfəndiyardan. Gör oradan edir. Elə burada onun yeridir. Öyle. Burada tikilir hələ. Burada tikilir. 4 hektar torpaq sahəsini veriblər. Kiçik zamanı yolasam. Hanı be? Mən yaşayıram burada. Yox. Kiçik özünü satır, kef edin. Yiyir pulları. Ben danışam zaman beyin xəstəsidir. Beyin xəstəsidir zaman. Millet əziyyət çəkib qəhvə kim pul verir. Zaman deyib gör da. Sən evi yoxdur, hər dər sən evin. Hər dər tükürsən. Bir dənə mən fak qərar var əlimizdə, sən də bizə şahit verirsən. Olmazsa ki belə. Özlə vaxtı keçib, Ali Məhkəmənin vaxtı keçib. Ali Məhkəmə 5 ay çıxıb keçib. Çünki fevral ayı, 16 noyabr ayında, 2020-ci ildə məhkəmə olub. Biz çəkiliş edirik. Bundan bu Şərur MTK-nın əməkdaşı da bizi çəkir. Yəqin Şərur İsfəndiyara göndərəcək şəkilimizi. 7 ayda ev verilmir ha kişi. Audit yoxlaması gəlib. Sənəddə, sübutdan yoxlayıblar ki, siz
bu insanlar qalıb qıraqda, siz buna ev verməmişsiniz. Mənim itirəcək heç nəyim yoxdur, qardaş şey. Bu dəqiqə mənim itirəcək heç nəyim yoxdur. Cəmaata alladıb gəlsin evi ver. Məni qəbulləsin, kişi dör yalan deyə, gedib üstə sözüm deyəcəm ki, hamısının yanında. Mənim itirəcək heç nəyim yoxdur, cəmaat xəstədir, iki uşaqdan xəstədir, qalıb kirələrdə. Sən bizim haqqımızı tapdalıyorsan, ama bir daha bizim evimiz. Biz 10 ildir məhkəmələrdəyik, top kimi. Biri atır yasama məhkəməsinə, oradan vurur apresiya məhkəməsinə, oradan alim məhkəməsinə. Siz hansı kanalın jurnalistlərisiniz? Siz hara çəkirsiniz? Zara çəkirsiniz. Siz hansı kanalın nəticəsiniz? Zaradan fəhləyidiniz bəs. Siz hansı kanalın? Bayaqdan deyirsiniz fəhləyəm, indi bizi də çəkirsiniz. Hansı kanalın əməkdaşısınız? Hansı kanaldan gəlir? Müstəqil jurnalist. Müstəqil jurnalistəm. ATV-nin əməkdaşıyıq. Kaskanda üzərindən yazılıb, Şərur MTK. Yəni Şərur MTK-nın əməkdaşlarıdır. Qərar da burdadır, qərar da burdadır. Ali məhkəmə, apellyasiya məhkəməsi qərarıdır. Sırf bizi, yəni Yasamal rayon məhkəməsini ləğv eləyib burada. Yasamalın qərarını ləğv eləyib ki, Şərur MTK ev verməlidir. Bunlar da həmin bundan şahid verib Ali məhkəməyə. Xahiş edirik, gündüz müəllimdən xahiş edirik, hakim. Gündüz Qulevdən xahiş edirik ki, hakim bizim işimizə bir müsbət rəy versin, bizim xeyrimizə qərar çıxartsın. Qanun nədir o? Qanunda biz ev almalıyıq və haqqımızı tələb edirik ki, bizə ev versinlər.